51-ci bölgə dünyanın getməyə qadağan olunan və haqqında cürbəcür şayiələr yayılan bir çox insanlara görə insanların yad planetlilərlə əlaqə yaratdığı bir yerdir. Bugünkü videomuzda da 51-ci bölgə və həmin bölgədə yaşanan paranormal hadisələr haqqında olacaq. Bu hərbi zonaya hətta ABŞ prezidentləri də xüsusi icazə ilə girib çıxa bilir. Bir çox ufoloq və alimlərin fikrincə, burada naməlum uçan obyektlərin qalıqları və yad planetlərin bədənləri saxlanılır. Bundan başqa sözü gedən bazada yad planetlərin texnologiyalarından istifadə etməklə super müasir uçuş aparatlarının və silahlarının tədqiqi və sınağı aparılır. Nevada ştatındakı səhralıqda yerləşən bu hərbi baza ABŞ hökumətinin ən böyük sirridir. 51-ci bölgəyə aparan yolda həmişə sakitlikdir. 100 kilometrdən çox məsafədə heç bir şəhərə, yaşayış məntəqəsinə, hər hansı bir işarəyə rast gəlinmir. Yalnız bazanın yaxınlığına çatanda çağırılmamış qonaqları bu əraziyə daxil olmaqdan çəkindirən nəhəng xəbərdarlıq lövhələrini müşahidə etmək olar. 51-ci bölgə gözdən, könüldən uzaq. Daxil olmaq praktiki cəhətdən mümkün deyil. Çünki bölgənin ətrafında gizli kameralar, yaxınlaşan istiliyi təyin edən cihazlar quraşdırılıb. Gecələr ərazini heç bir tanınma nişanı olmayan qara rəngli vertolyotlar qoruyur. Ufoloqlara məlum olub ki, məxfi bazanın əsas binası 14 yeraltı mərtəbədən ibarətdir. Lakin yerin altındakı bu mərtəbələrdə hansı işlərin görülməsini yalnız ehtimal etmək olar. İnsanların fikrincə, ABŞ hərbi qüvvələrinin poligonları ilə yanaşı, burada naməlum uçan obyektlərin texnologiyalarından istifadə olunmaqla yeni tip uçuş aparatlarının hazırlanması üzrə tam məxfi yeraltı bazalar yerləşir. 51-ci bölgədə qəribə uçan obyektlərin manevr etməsini müşahidə edən çoxlu sayda şahidlər var. Buna görə də 51-ci bölgə ABŞ üçün həyati əhəmiyyət kəsb edir. Bu bölgə barədə məlumatlar ictimaiyyətə çatdırılmır. 51-ci bölgənin təhlükəsizliyini Kamadudes adı verilən bir qrup yerinə yetirir. Bölgəyə yaxınlaşan insanlar müəyyən bir zamandan sonra bu insanları görür. Həmin qrup insanları bölgəni tərk etmək üçün xəbərdarlıq edirlər. Əgər xəbərdarlığa riayət olunmasa, pul cəzası kəsilir. Əgər bölgəyə girən şəxslər daha da irəli getsələr, onlar öldürülür. In 1997-ci ildə ABŞ-da fəaliyyət göstərən radio proqramının canlı yayınına qoşulan bir şəxs 51-ci bölgənin keçmiş işçisi olduğunu bildirir və izləndiyini çox ehtimal ki öldürüləcəyini də dilə gətirir. İndi isə həmin dialoqu dinləyək. Across the country, I don't know where to start. They're gonna. You can't spend a lot of time on the phone, so give us something quick. Okay. Well, they're extra-dimensional beings made contact with. They are not what they claim to be. They have infiltrated a lot of. Of the military establishment, particularly the Area 51. The disasters that are coming, the military, I'm sorry, the government knows about them. But they're not doing anything. They are not, they want the major population centers wiped out so that the few that are left will be more easily controllable. In some way, something knocked us off the air, and we're on a backup system now. It's the government, or... I don't know. 51-ci bölgə haqqında bugünə qədər çox fikir səslənib. Bunlardan ən məşhuru burada yad planetlilərin araşdırılmasıdır. 1947-ci ildə yaşanan Roswell UNO qəzası sonrası tapılan yad planetli cəsədinin bölgədə saxlanıldığı iddia edilir. Bəzilərinə görə bu qəzadan sonra 51-ci bölgədə bir araşdırma mərkəzinin qurulmasına qərar verilmişdir.
8 iyul 1947-ci il tarixində New Mexico əyalətində Roswell qəsəbəsində qəzaya uğrayan ununu gizli olaraq analiz edən səlahiyyətlilər araşdırmalar sonrası ununun istifadə etdiyi texnologiyanı öyrənmişdilər. Həmçinin qəzada ölü və ya yaralı olaraq ələ keçirilən yad planetli üzərində araşdırmalar aparılmışdır. Bunun haqqında real olub-olmadığı tam olaraq bilinməyən bir video da var. Videoda üzərində araşdırma aparılan canlının Roswell qəsəbəsində düşən UNO-ya aid olduğu deyilir. Video ilk olaraq yalanlansa da, daha sonra təqaüdə çıxmış 51-ci bölgədə çalışmış bir çox insan tərəfindən doğrulandı. 51-ci bölgəyə yaxın yerlərdə bəzi araşdırmacıların kamerasında bir çox maraqlı hadisələr görüntülənib. İndi isə həmin görüntülərə göz ataq. 51-ci bölgə yaxınlıqlarında qeydə alınan bu görüntü 1944-cü ilin mart ayına aiddir. Günəşli bir havada uçan parlaq bir cisim görünür. Bu cismi belə maraqlı edən orada bir yerdə sabit durmasıdır. Günümüzdəki dronlar kimi. Bunun dron olduğunu da düşünə bilərsiniz. Amma ki, bir dron bu məsafədən görüləməz. Bu görüntü həqiqətən də maraqlıdır. Qaranlıq və baxımsız bir yerdə kameramanın qeyd apardığını görürük. Küncdə ağ bir cisim var, elə bil ətrafa dağılıb. Kameramanın ayaqqabılardan orada ən azından o yerin altındakı bölmələrdə işləyən birinin olmadığını, araşdırmacı olduğunu deyə bilərik. Ətrafda gəzməyə davam edir. Anbar kimi bir yeri açmaq istədiyi anda içəridə dünyamızda görə bilməyəcəyimiz bir şey görünür. Ən azından dünyamızdan olmadığını deyə bilərik. Narıncı bir rəngdə bəlkə də yad planetli deyəcəyimiz bir varlıq. Bu əslində küncdəki ağ cismin bu yad planetliyə bənzər həşəratə yeyəcək kimi verildiyi düşünülür. Videonun 51-ci bölgədə çəkildiyi deyilir. Əlbəttə bunun bir sübutu yoxdur. Gecə vaxtı maşının içərisindən lentə alınan bir görüntü. Bir anda otların arasında itə və ya ona bənzər bir şeyin çıxdığı görülməkdədir. Parlaqlığını təkrar artırıb, bir daha incələdiyimizdə böyük gözlərə sahib narıncı rəngdə bir varlıq olduğunu deyə bilərik. Eyni ilə zəif çılpaq bir insan kimi, amma gözlərinin böyüklüyü, otların arasında bir insan kimi yürüməsi olduqca düşüncəlidir. Yenə də 51-ci bölgədə lentə alınan bir video. Otaq kimi bir yerdə arxasına dönmüş bir şey görünür. Arxasına dönüb ətrafa baxdığında bunun insana bənzəmədiyini görürük. Böyük bir gözləri və böyük bir başa sahib. Eyni ilə bir yad planetli. Bir müddət sonra yad planetli otaqda gəzməyə və onu lentə alan gizli kameraya baxmağa başlayır. Çox nadir sızdırılan görüntülərdən biri daha. Yad planetli gəmisinin düşməsinin ardından qeydə alınan bu görüntülərdə gəminin içərisindən dünyaya aid olmayan varlığın xələk ilə çıxarıldığı görünür. Ətrafda həkimlər, əskərlər və bir çox insanlar var. Xələklə çıxarılan şeyin bədəninin böyük bir hissəsi qri görünməkdədir. Bunun səbəbi videonun sansürlənməsindən irəli gəlir. Videonun həqiqiliyi dəqiq bilinmir, amma belə bir görüntünün sızdırılması, onu da keçdik, çəkilişinə icazə verilməsi olduqca düşündürücüdür. İzlədiyiniz bu görüntülər 51-ci bölgə yaxınlıqdakı ərazilərdə lentə alınıb. Bütün görüntülərdən sonra nə düşünürsünüz? Sizcə Amerika həqiqətən 51-ci bölgədə yad planetlilərlə mi işləyir? Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənə dək.